Marniuli'də Playroom Uşaq Əyləncə Mərkəzinin açılışı olub. Açılış tədbirində bir sıra ictimaiyyət adamları, valideynlər və körpə fidanlar iştirak ediblər. Mərkəzin açılışı münasibəti ilə tort və qırmızı lent kəsilib. Alqışlar gəlsin! Xeyirli uğurlu olsun, bərəkətli olsun! Teşekkür ederim. Alkışlıyorum. Bravo, bravo. Hayırlı uğurlu olsun. Hamınızı içeri davet edelim. Qeyd edək ki, Marniolinin tam mərkəzində yerləşən Playroom Uşaq Əyləncə Mərkəzində körpələrinizin rahat istirahəti üçün hər cür şərait yaradılıb. Onu da nəzərinizə çatdıraq ki, əyləncə mərkəzinə yalnız xanım valideynlər daxil ola bilərlər. Burada ad günü və müxtəlif banketlər də qeyd edə bilərsiniz. Bir sözlə, körpə fidanlarınızın ən xoş istirahət mərkəzi Playroom Uşaq Əyləncə Mərkəzidir. Ünvan Tağalaşıbili küçəsi nömrə 1, Marniuli Meriyasının yanı, telefon nömrəsi 557-94-96-31, 557-64-29-61.